İmamımız Aleyhisselam'a eyni bu sualı verdiler. Kimdir mümin? Kimdir iman ehli? Dedim mümin o kəsdir ki, ondan xeyir gözlənilir. Şər ondan gözlənilir. Və yaxud indi bax, iki gündən sonra məktəb başlayır. Yəni, üç gündən sonra məktəb başlayır. Nə qədər bu kəndimizdə yetim var ki, o da dəftər istəyir, təzə dəftər. Nə qədər bu kəndimizdə yetim uşaq var ki, o da təzə geyim istəyir. Utanacaq da xəzalı çıxacaq. Bütün sinifimizdə uşaq var. Onlar böyük deyirlər ki, göz gülsünlər. Uşaq bilirsiniz, uşaq başa düşmür. Ona görə o bilib yazılıb geyinəndə o hansı sərki də verir. Yəni, buna qabı geyimi yoxdur, təzə geyim bu məktəbdə. Ona görə uşaqlar çox pis olur. İndi nə qədər belə yetimimiz var ki, o da həsrətlidir ki, mənim də bir təzə köynəyim olsun, təzə şalvarım olsun. Mən də geyinim məktəbə gedim, utanmayayım. Nə qədər var olsun. İndi bir nəfər durub, alıb o ailədən xəbərsiz və çayxanada da danışmadan ki, gələcəkdə uşaq böyüyüb utanmasın, qədərdən çəkməsin. Niyə böyüyəndə o məndən utanmalıdır ki, mən birdən mənə deyərik, sən uşaq olanda sən mənə kömək eləmişəm. Ona görə qoy bilməsin, kim edib, utanmasın o gələcəkdə, cəmiyyədə çıxanacaq. Və onun gələcəyi qabaqda, o bəlkə də gələcəkdə bizim elə, bizə elə böyüyənəcək, bizi mariflənirəcək. Niyə utanmasın, qədərdən özün çıxanacaq. Ona görə təsəvvür elə ki, bir nəfər alıb məktəb ləvazimətlərini aparıb ön yetimə qapısını. İndi bu da xəbər də yayılıb kəndə. Belə bir iş gördüm. Görürsən bunu kim edir? Hamı soruşur, sual verir bir-birinə. Görürsən bunu kim eləyər? Bu xeyri kim eləyər? Nə vaxtı o cür olsa sənin adını çəksələr, mənim adını çəksələr bilin ki, müəmmisdir. Və imamıza bunu deyir. Mömin odur ki, ondan həmçə xeyir gözlənilir. Xeyir iş baş verəndə deyərlər ki,